videoda sizlere Lənkəran şəhərinin sakini Elnur adlı şəxsin videosunu təqdim edirik. Elnur adlı şəxs qanuni uğrur Vocendzinski'dən yardım istəyir. O bildirir ki, özüm ağciyər xəstəsi və nevrozam. Anam yaşlı qadındır. Mənə kömək elə böyük qardaş. Söhbəti uzatmadan videonu olduğu kimi sizlərə təqdim edirik. Kanalımıza abunə olmağı və videoları bəyənməyi unutmayın. Salam özün tanıyan kişilər. Salam Rufo qardaş, böyük qardaş, Rufo Gəncizski. Salamlıyam sən qardaşım. Sən bizim oğrumuzsan. Sən mənim oğrumsan, fəxrimsən. Rəhmətli Rövşəndən sonra qardaş bizə yadigar sənsən brat. Bizə sənsən rəhmətli Rövşəndən sonra starşı brat. Allah Rövşəndə rəhmət eləsin. Rufo Gəncizki starşı brat. Allah nə qədər oğurlarımız var dünyasını dəyişənlərə Allahlar rəhmət eləsin qardaş. Allah qanlarını canını sağ eləsin. Rufo qardaş, böyük qardaşım mənim, starşı bratım, oğrum mənim. Sözüm sənədir, brat. Mən qardaşım, təmizdir, mən kasıb kişiyəm, qardaşım. Amma təmiz kişiyəm. Kasıb çıxıdır da, qardaşım. Sənə yaxın biləm, sənə deyirəm, qardaşım. Oğrumsan da, mən kasıb biriyəm, qardaşım. Mən təmiz biriyəm. İmkan yoxdur, brat. Maddi və saat pisdir, özüm canım xəstə, mənəvi canım xəstə, bir qəpik yox. Vəziyyətim pisdir, qardaşım, özüm də xəstə adamam. Ağciyərlər, mən əziyyət çəkirəm. Bir dənə qoca anamdır, bir dənə də özüməm, atasız uşağam. Kasıbçılıq incidir mənədir, qardaş. Yenə dərman, arvad yaşlı arvad deyir, Rufo Gəncizski starşı bura. Gülsanlı eləyir. Görəm ki, arabat da geçdirəcəyib. Deyəcəm, bezib, Rufo qardaş. Yəni, mənə baş bilinərəm sən, qurban olaram qardaş. Mənə düzgün başa düş. Mən kasıb biriyəm, mən qış. Sənə ehtiyacım var. Mənəvi də, maddi də qardaşım. İmkan varsa qardaşım, mənə kömək elə. Allah sənə köməyin olsun. Vəziyyətim çox pisdir qardaşım. Özüm varam adamım. Xəstə adamım, ciyərim, əziyyət çəkirəm. Anam da yaşlı adamdır. Belə mənə baxırı dedi, qardaşım, əlim də var, ayağım da var, şükür Allah'a şikast öyrəm, Rufo Gəncizski starşı bura, şikast öyrəm. Sadə işləyə bilmirəm, xəstəliyə öyrə, biraz nevrozam, əsəbiyyəm, söz götürəmirəm, işləyə bilmirəm eskimin əlin altında. Xəstəliyə əziyyət çəkirəm, pulsuzuz da bu yandan Rufo qardaş. Xaiş eləm mənə kömələ, Allah sənə köməyən olsun. Vəziyyətim çox pisdir, Rufo Gəncizski. Səndən kömək istəyirəm, qardaş. Allah sənə canımı sağlasın, Rufo Gəncizki. Allah sənə köməyin olsun, Rufo. Allah sənə dəyməsin, Allah sənə bir də dörd duvar göstərməsin. Həmişə qardaş, volyada olasın. Azaldığın abada olsun, Rufo qardaş. Səsmə səs ver. Sağ ol, qardaş.